Salam, Azərbaycan dilində xəbərlər proqramı Muambenin 20.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kübarovadır. Qanunverici orqan sədrinin illik hesabatını dinlədi. Şalva Papaşvili məruzəsinin əsas hissəsi parlamentin fəaliyyətinə həsr olundu. Qanunverici orqan sədrinin sözlərinə görə parlament mühüm qanunvericilik təşəbbüsləri və əlavələr qəbul edib. Şalva Papaşvili Avropa İnteqrasiya istiqamətində həyata keçirilən fəaliyyətlərə, parlamentin reqlamentinə edilən dəyişikliklərə diqqət çəkib. Eləcə də konstitusiya dəyişikliklər haqqında. Ukraynaya verilən dəstək haqqında da söhbət getdi. Spiker parlamenti bir institut kimi gücləndiriləcəyini söylədiyi planlardan danışdı. Dinləmədə hökumət üzvləri və diplomatik korpusun nümayəndələri iştirak ediblər. Məruzədən sonra sessiya səs-küy, sual-cavab rejimində davam edib. Gürcüstan Prezidentinin İtaliya dövlət səfəri başa çatıb salımız. Rabişvili Gürcüstan 1-ci kanalla müsahibəsində səfərin yekunlarını açıqlayıb. Prezidentin sözlərinə görə mühüm görüşlər keçirilib və İtaliya Avropa inteqrasiya yolunda Gürcüstanın yanındadır. Onun sözlərinə görə rəsmi Roma hesab edir ki, Avropa, Ukrayna, Gürcüstan və Moldova Avropa inteqrasiyasını sürətləndirmək üçün qərar qəbul etməlidir. Dövlət səfər çərçivəsində Prezident Gürcüstan nümayəndə heyəti ilə birlikdə Romada bir sıra görüşlər keçirib. O cümlədən salımız Rabişvili İtalyan Prezidenti, Başnazir, Sənatın və Deputatlar Palatasının sədri ilə görüşüb. Gürcüstan Prezidentinin əsas mesajı Gürcü xalqının ölkəni Avropa ailəsindən qaytarmaq barədə qəti və aydın qərarını səsləndirmək olub. Avropanı öz evi hesab edən ölkələr üçün qapı bağlanmamalıdır. Avropa Parlamentinin sədri bəyan edib bu barədə Roberta Metsola bu barədə Strasburqda Radanın spikeri ilə birlikdə mətbuat konfransına bildirib. Onun sözlərinə görə bu, Avropa İttifaqına üzvlüyü üçün müraciət etmiş bütün ölkələrə aiddir. Avropa Parlamenti sədrinin sözlərinə görə Avropa İttifaqının genişlənməsi prosesi çətindir və hər bir ölkənin öz yolu və onların texniki tələblərə cavab verməlidirlər. Taxıl ixracı ilə bağlı Kreml İstanbulda BMT Türkiyə və Ukrayna ilə 4 tərəfli görüş keçirməyə hazırdır. Bu barədə Sergey Lavrov Türkiyəli həmkarı ilə görüşdən sonra açıqlama verib. Mövlud Çavuşoğlu birgə briefingdə BMT-nin taxıl məsələsinə dair planına məqbul olduğunu bildirib, müzakirə Ankara'da baş tutub. Əsas mövzu Qaradənizə taxıl yüklü gəmlər üçün təhlükəsiz dəhlizin formalaşdırılması olub. Tərəflər Ukraynada hərbi əməliyyatların dayandırılması kontekstində mümkün müzakirələrin bərpası məsələsindən qaldırıb. Ukraynada müharibə davam edir, şərq hissəsində vəziyyət həldə ağırdır. Britaniya Müdafiə Nazirliyinin kəşfiyyatının cümalına əsasən Ukrayna qüvvələri Xerson bölgəsində uğur qazanıb və Cənub-Qərbdə cavab hücumu həyata keçirib. Həmçinin Ukrayna ordusu Severodonetskdə müdafiəni davam etdirir. İşğalçılar isə Luganskda 3 istiqamətdə irəliləyir. Ötən gün və gecə ərzində Rusiya qüvvələri Nikolayev rayonuna 5 dəfə atəş açıb. Nəticədə insan tələfatı olub, bundan başqa Xarkovun məskunlaşdığı ərazilərdə bombalanıb. 6 nəfər yaralanıb, 3 nəfər isə vəfat edib. 4 dəfə sərhəd bölgələrinə hücum edilən Sumrayon da bombalanıb. Sanksiyalar Rusiyanın Ukraynaya qarşı müharibədə kursuna böyük təsir göstərməyib. Bu barədə Ukrayna prezidenti bildirib. Onun sözlərinə görə atəşkəs haqqında danışıqlar Kiyevdən gizli aparılmamalı və Ukrayna hökumətinin mövqeyi mütləq nəzərə alınmalıdır. Volodimir Zelenski bəzi qərb liderini kulislərdən kənarda danışıqlar apardığına görə tənqid edib. İtaliyada dövlət səfərində olan Gürcüstan prezidenti Salomos Rabişvili ictimai müdafiəçinin Qaqvaramyan nəf edilməsi ilə bağlı çağırışını şərh etməyib. Salomos Rabişvili Gürcüstan 1-ci kanalına deyib ki, əvvələ cavab borcum yoxdur və daxili işçilərlə, xüsusən də əflə bağlı xaricdə bəyanatlar vermirəm və şərh vermirəm. Xatırlatmaq istərdik ki, ictimai müdafiəçinin Olom Cariya bugün Qaqvaramyan hökmü ilə bağlı araşdırma nəticələrini dərc edib. Olom Cariya bu hökmü əsasız hesab edir və hüququndan istifadə etmək üçün prezidentə müraciət edir. Borcominin 1 və 2 sayılı zavodları yenidən piket edilib. Şirkətin tətil etmiş işçiləri, bu vaxta dək azad edilmiş işçilərin yenidən işə götürülməsi və maaşların artırılmasını tələb edirlər. Səhiyyə Nazirliyinin iştirakı ilə IDS Borcominin administrasiyası ilə vasitəçiliyin ikinci raundu dünən yenidən nəticəsiz başa çatdı. Bugün müxtəlif bölgələrdən dəstək məqsədi ilə gəlmiş sənaye işçiləri tətilə qoşuldular. Tbilis hökumətinin iclası bir dəqiqəli sükudla başladı. İlya Loşvilinin xatirəsi ehtiramla yad edildi. İlya Loşvilinin yerində Qaxaqulu
Dani'nin mer muavini təyin edildiyi bugün məlum oldu. O ki, qaldı yeni təşəbbüslərə sağlam həyat təbliğ etmək üçün gənclərə müasir və çevik proqram təklif olunub. Bu isə bugünü çatdıracağım son xəbəridir. Sizinlə sabaha dək sağolaşıram. Sağ olun, salamat qalın.